Değerli izleyiciler, Dreams Parfüm sizleri salamlayır. Sizlere yeni bürclere uygun ətirlər kolleksiyasını təqdim edirik. Hər bir bürc üçün olan bu möhtəşəm qoxular öz möhtəşəmliyi ilə fərqlənir. Siz də bürcünüzə uygun ətirlərdən istifadə edərək daima diqqət mərkəzində olacaqsınız. Sifariş etməyə tələsin. Herkese salamlar, kanalımıza hoş geldiniz. Bugün sizlere günün bürc prognozunu təqdim edirik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Qoç. Peşekar fəaliyyət baxımından çətin gündür. Bütün diqqəti işe yöneldin. Fəaliyyətiniz için gerekli vaxtda başka işlerle məşğul olmayın. İstirahat ve eğlencə ile bağlı fikirleri təxirə salın. Asta gel, ləng olmayın, planlar qurun, gələcək haqqında düşünün, arzularınızı həyata keçirmək üçün nə edə biləcəyinizi planlaşdırın, gün çoxlu yaxşı ideyalar gətirəcək və bir çox praktik suallara cavab tapmaq şansı verəcək. Romantik hisslər, əsassız istəklər və xülyalara aldanmayın. Macera və sərgüzəştlər aramayın. İş və təhsillər bağlı məsələlərin həlli gözlədiyinizdən də çətin ola bilər. Başkaları ilə ümumi dil tapmaq çətinləşəcək, fikir ayrılıqları və mübahisələr mümkündür. Əvvəllər yaxşı yola getdiyiniz insanlar özlərini qəribə aparacaq, bəzi uzun müddətli razılaşmaları pozacaqlar. Vacib məsələlərdə yalnız özünüzə güvənmək daha yaxşıdır. Həddindən artıq işləməməyə çalışın. Gün ortadan sonra yəqin ki, istirahat etmək, vəziyyəti dəyişmək istəyəcəksiniz. Bu, gücünüzü tez bərpa etməyə, müsbət əhvala köklənməyə kömək edəcək, günün ilk yarısı sizdən mühüm qərarlar tələb edə bilər. Bu qərarlar müəyyən dərəcədə şəxsi həyatınızla bağlı olacaq. Maliyyə fonu pis deyil. Axşam saatlarında sərfəli alış-veriş edə bilərsiniz. Xərclər az, aldığınız əşyalar zəruri olmalıdır. Şəxsi münasibətlərdə problemlərin yaranmaması üçün səbirli davranın. Sevdiyiniz insanı tələsdirməyin, acılamayın, qarşılıqlı anlaşmaya nail olmağa can atın, günün ikinci yarısında imkanlarınızı dəqiq qiymətləndirin, illüziyalara qapılmayın. Yaxın insanla münasibətlərdə harmoniyanı qoruyun. Etibar və xoş məramlar emosional durumunuza xoş təsir edəcək, axşam saatlarında diqqətli olun, hisslərə qapılmayın, bugün həyatınızı yaxşılığa doğru dəyişmək üçün real fürsətiniz olacaq. Ancaq bundan faydalanmaq üçün nəyə can atdığınızı və hansı məqsədlərə çatmaq istədiyinizi yaxşı başa düşməlisiniz. Bugün siz başqalarını ruhlandıra biləcəksiniz. Təəccüblü deyil ki, dəstəyə ehtiyacı olanlar. Özlərini itmiş hiss edənlər və özünə inam qazanmaq istəyənlər sizə müraciət edir. Bu insanları bəyənməsəniz də hamıya kömək etməyə çalışırsınız. Buğa. Peşəkar fəaliyyət müstəvisində durum o qədər də yaxşı deyil. Bilik və bacarıqlarınızı nümayiş etdirə bilərsiniz. Tapşırıqları vaxtında yerinə yetirin, sifarişləri unutmayın. Belə də maaşınızın artımına, vəzifənizin artımına təkan verə bilərsiniz. Bugünün necə olacağı yalnız sizdən və biznesə yanaşmanızdan asılıdır. Ciddi, ardıcıl və israrlı olsanız, çətin məsələlərdə uğur qazanacaq və başqalarını çaşdıran suallara cavab tapacaqsınız. Yaradıcı və yaşam potensialınız yüksəkdir. Peşəkar fəaliyyətdə inadkar, qətiyyətli olun. Sevdiyiniz insanın qəlbini qırmayın. Günün ilk yarısı narahatlıq və həyəcanla dolu olacaq. Bu zaman bir çox buğalar üçün fikirlərini cəmləmək və diqqətini biznesə yönətmək çətin olacaq. Bu, xüsusilə bugün bəzi yeni vəzifələri həll etməyi planlaşdıran adamların səhvlərə yol verməsinə səbəb ola bilər. İşləmək həmişəkindən daha çətin ola bilər, zaman keçdikcə müsbət tendensiyaların təsiri artacaq. Başqaları ilə ünsiyyət qurmaq nəzərə çarpacaq dərəcədə asanlaşacaq. Yeni tanışlıqlarla tez bir zamanda ümumi dil tapacaqsınız və yaxınlarınızı mükəmməl anlayacaqsınız. Gözlənilməz mənbələrdən kiçik nağd maliyyə daxil olmaları ehtimal olunur. Sevdiyiniz insanla təmaslarda qayğıkeş və səmimi olun. Başınızı itirməyin, səbirli olun, ünsiyyətdə harmoniyaya nail olun, səy və vaxtınızı əsirgəməsəniz xüsusi əhəmiyyətə malik işdə uğura nail ola bilərsiniz, bilik və bacarıqlarınızı kritik vəziyyətdə nümayiş etdirin. İşdə rəhbərliklə təmaslarda problem olmayacaq, qeyri-adi layihəni reallaşdırmaq və ya çoxdankı problemin həllini tapmaq şansları az deyil, ancaq qeyri-ciddilik çox vaxt xoşa gəlməz nəticələrə səbəb ola bilər. Xüsusən də maliyyə məsələlərində şansa güvənməməlisiniz.
Öz güclü tərəflərinizə güvənmək daha yaxşıdır. Özünüzü həmişəkindən daha tez-tez diqqət mərkəzində görəcəksiniz. Asanlıqla başqalarının marağını oyadırsınız. Bir çox insan sizin haqqınızda daha çox bilmək istəyəcək. Çətin suallara cavab verməyə hazır olun. Əkizlər. Günün ilk yarısı hadisələrlə zəngindir. Situasiya sizin üçün faydalıdır. Zamanınızı dəyərləndirin. Məhsuldar işləyin. Yaranmış problemləri həll etməyə çalışın. Dostlarla ünsiyyət zamanı önəmli məsələləri müzakirə edə bilərsiniz. Ulduzlar sizin tərəfinizdədir və bundan yararlanmağa çalışın. Bəzi iri miqyaslı və mürəkkəb işləri qəbul etmək üçün əla gündür. Bugün uzaqdan gələn insanlarla ümumi dil tapmaq sizin üçün xüsusilə asan olacaq və onların iş ortağı və ya sadəcə tanış olmasının fərqi yoxdur. Başqalarına olan səmimi marağınız çoxlarının xoşuna gələcək və yəqin ki, kimsə sizinlə dostluq etmək istəyəcək. Sürətlə inkişaf edəcək romantik bir əlaqənin başlaması da mümkündür. Mürəkkəb riyazi hesablamalar, planlaşdırma və maliyyə məsələlərinin həlli ilə məşğul olan əkslər üçün xüsusilə diqqətli olmaq lazımdır. Burada səhv etmək, nəyisə gözdən qaçırmaq asan olacaq. Hər şeyi təkrar-təkrar yoxlamağa tənbəllik etməyin, sizə kömək etmək istəyən olmayacaq. Problem deyil. İlk addımları özünüz atın. Uğura doğru getdiyiniz aydın olduqca müttəfiqləriniz ortaya çıxacaq. Səbirli olun, təmkinli davranın. Hadisələrin mövcud axarına süni müdaxilələrin nəticələrini əvvəlcədən təxminləməyə çalışın, işdə tənbəllik etməyin. Bugün istirahət və əyləncə zamanı deyil, əsl hissləri və dostluğu heç nəyə məsul etməyən boş tanışlıqdan ayırın. Ətrafınızdakı insanlarla münasibətləri nizamlayın, emosiyalarınızda qayda yaradın, axşam saatlarında yeni tanışlıq istisna deyil. Qarşınızdakı maniyələri dəf etmək üçün etibarına şübhələnmədiyiniz insanların yardımlarından bəhrələnə bilərsiniz. Çoxdan bəri həllini tələb edən məsələnin nizamlanmasında diqqətli davranın, sevdiyiniz insanla münasibətlərdə axşam saatlarında problemlər yarana bilər. Azadlıq və müstəqilliyinizi aqressiv şəkildə qorumayın, gün şəxsi münasibətlərdə təşəbbüs göstərmək üçün əladır, davranışlarınız, hərəkətləriniz və təklifləriniz həmişə yaxınlarınızı sevindirir. Romantik görüş yaxşı keçəcək. Xərçəng. Günün ilk yarısında peşəkar fəaliyyət müstəvisində perfeksionizmə qapılmayın. Nəticələrin hamısından narazı qalaraq bədbinliyə qapılmayın. Görülən işləri yenidən yerinə yetirmək məntiqi deyil. Yardım təkliflərini qulaq ardına vurmayın, birgə layihələrdə iştirak etmək üçün əla gündür. Artıq bu layihələrə başlaya bilərsiniz. Yaxşı bir fikriniz varsa elə bugün başlayın. Yeni işlər götürün. Bugün necə uğur qazanacağınızı başa düşməyiniz çox çəkməyəcək. Şübhəsiz ki, kömək etmək istəyənlər olacaq, bəzi xərçənglərin nəhayət həqiqi dost olacaq etibarlı müttəfiqləri ortaya çıxacaq. Günün ortası nağd maliyyə daxil olmaları və uğurlu əməliyyatlar vəd edir. Günün ikinci yarısında münaqişələrdən qaçmaq çətin olacaq. Ancaq onların səbəbləri ciddi olmayacaq, kiçik anlaşılmazlıqlar, tez aradan qaldırıla bilən çətinliklər ola bilər. Odur ki, optimist qalın və hərəkətə keçin. Hər şey düzələcək, fikirlərinizi köhnə dostlarınızla paylaşın, onlar planlarınızı həyata keçirməyə kömək edəcəklər. Maraqlı təkliflər istisna deyil. Yaşam potensialının səviyyəsi yüksək olmasa da aktiv və qətiyyətli olun. Xoşa gəlməz situasiyanın yaranmasının qarşısını almaq istəyirsinizsə, ehtiyatlı davranın, sözlərinizdə səlis olun, səfərə və ya səyahətə yollanmayın. Tamahkar davranmayın. Bir qədər soyuqqanlı olun, insanların reaksiyalarına fikir verin, problemləri müzakirə etməyə dəyər, səfər nəzərdə tutulan vaxtdan uzun, nəticələri isə münasib olmayacaq, əmlakınızı qoruyun, su və alov riskli vəziyyət yarada bilər. Mənfi təmayüllərin təsiri azaltmaq üçün ünsiyyətdə səmimi və güləriz olun. Qara qabaqlıq etməyin, bu təkliflər sizə pərəstiş edən insanlardan gələcək. Buna görə də bu təkliflərə çox düşünmədən razılaşmalısan, maliyyə problemlərini həll etmək imkanı yaranacaq. Bəzi xərçənglər gəlirlərini artırmaq üçün sadə və təsirli bir yol tapacaqlar. Gözlənilməz mənbələrdən nağd pul daxil olmaları ola bilər. Şir. Aktiv, enerjili olun. Peşəkar fəaliyyət sahəsində bilik və bacarıqlarınızı maksimum dərəcədə nümayiş etdirməyə çalışın. Qərarlarınıza düşünüb daşınandan sonra açıqlayın.
Belədə tərəfdaş və şəriklərinizin nəzərində nüfuzunuz artacaq. Yaxın gələcəklə bağlı planları ciddi müzakirə etmək gərəkdir. Narahat olmayın və ehtiyac olmadıqca narahatlıqlarınızı başqaları ilə paylaşmayın. Bugün daha yaxşı olar ki, mövcud problemləri və ya yarana biləcək yeni problemləri müzakirə etməyəsiniz. Əksinə gələcək üçün imkanlar və planlar haqqında danışmaq lazımdır. Həyata pozitiv baxışı olan və sizi necə ruhlandıracağını bilənlərlə daha çox vaxt keçirməyə çalışın. İşgüzar müstəvidə çətinliklər ola bilər. Gəlirli sifarişi əldən buraxmayın, ciddi maliyyə itkilərinə səbəb olacaq addımlar atmayın. Günün əvvəlində xüsusilə vacib və məsuliyyətli işləri planlaşdırmamalısınız. Çox güman ki, bu zaman diqqətinizi cəmləmək çətin olacaq. Başqaları ilə mübahisələr diqqətinizi işdən yayındıra bilər, hətta əvvəllər çox yaxşı anlaşdığınız insanlarla belə ümumi dil tapmaq asan olmayacaq. Amma müsbət tendensiyaların təsiri tezliklə artacaq, ulduzların dəstəyini hiss edəcəksiniz. Günün ikinci yarısı çox məhsuldar olacaq. Peşəkar uğura can atan şirlər üçün yeni imkanlar açılacaq. İşdə mövqelərinizi möhkəmləndirə, yeni müttəfiqlər tapa, nüfuzlu insanlarda xoş təəssürat yarada biləcəksiniz. İşdəki münasibətlərdə sərinlik yarana bilər. Saymazyana və yekəxana davranaraq sizə sataşan insanın tərbiyəsizliyini cavabsız qoymayın, alınan məlumatı təhlil edin, situasiyanı dəqiq qiymətləndirmək üçün baş verənləri anlamağa çalışın, şəxsi münasibətlərdə vəziyyət pis deyil. Önəmli problemlər yaranmır. Kiçik çətinlikləri asanlıqla dəf edə bilərsiniz, dəyər verdiyiniz insandan gələn xəbər əhvalınızı yaxşılaşdıracaq, axşam saatlarında istirahət edin, gün yeni işlərlə məşğul olmaq üçün münasibdir. Onların sadə və ya mürəkkəb olmasının fərqi yoxdur, hər iki halda əla iş görəcəksən. Alacağınız kiçik nağd pullar sizə çox faydalı olacaq. Qız, fəaliyyət sahəsində özünüzü normal, səbatlı hiss edin. Səlahiyyətlərinizi yaxşı, vaxtında yerinə yetirin. Həmkarlarınızın yardıma ehtiyacı olarsa, onlara yardım edin. Adi günlərlə müqayisədə daha çox çalışmalı olacaqsınız, fikirlərinizi toplayın, ciddi əhval ruhiyyəyə girmək asan deyil. Bugün görüləsi işlərin çox olduğunu bilirsiniz və ilk növbədə nəyə diqqət etməli olduğunuz barədə yaxşı təsəvvürünüz var. İş barədə çox fikirləşsəniz, ağır gün olacaq. Kariyera müstəvisində inkişaf, maddi rifah və maliyyə imkanlarının artırılması ilə bağlı konkret addımları planlaşdırın. Amma tələsməyin, bir qədər dincəlin, tempi aşağı salın. Əks təqdirdə daxili gərginlik ünsiyyətdə qəfil çətinlik və sonrakı təəssüf hissi ilə sonuclana bilər. Narahat, lakin maraqlı və məhsuldar bir gündür. Xırdalıqlara qapılmayın, vəziyyəti bütövlükdə görməyə çalışın. Beləliklə, düzgün qərarlar qəbul edə, planlarınızı vaxtında tənzimləyə bilərsiniz. Maraqlı iş təklifləri ola bilər. Onlara müsbət cavab verməyə tələsməyin, əvvəlcə hər şeyi düzgün öyrənin. Tez başa çatması çətin olan işlərlə məşğul olmalısınız. Bugünkü uğurlarınız uzun bir yolun yalnız ilk mərhələsi olacaq. Amma başladığınız işdən əl çəkməsəniz, o zaman bütün sınaqların öhdəsindən gələcək və məqsədinizə çatacaqsınız. Yorğunluq axşam saatlarında baş ağrıya səbəb ola bilər. Nikbin olun, pessimizmə qapılmayın. Egoist hisslərin təsirinə düşərək maraqlarınızın zərbə aldığını düşünməyin. Tərəfdaş və ya şəriklə ünsiyyətdə həssas olun, onunla laqeyd davranmayın. Yeni tanışlıq ehtimalı azdır, rəğbət bəslədiyiniz şəxsin ürəyini qırmayın, yaxınlarınızla söhbətləşin, tanışlarla əlaqə saxlayın, ancaq konkret hərəkətlərə keçmək üçün səy göstərmək lazımdır. Bununla nə qədər tez məşğul olsanız, gün bir o qədər məhsuldar olacaq, axşam dostları görmək üçün əlverişlidir. Birlikdə çölə çıxa və ya ev şənliyi təşkil edə bilərsiniz, istənilən halda əla vaxt keçirəcəksiniz. Sevdiyiniz insanla ünsiyyət də sizi sevindirəcək. Tərəzi. Peşəkar fəaliyyət sahəsində yeni tərəfdaş və ya şərik tapmaq asan deyil. Kollektivdə çalışmaq ağırlaşır. Yaxın ətrafınızdakı insanlar arasında sizi dəstəkləməyənlərin sayı artacaq, məsləhətlərinizdə ehtiyatlı olun, işlərinizə diqqət yetirin. Günün əvvəlində hər hansı bir işə ehtiyatla yanaşmalısınız. Qarışıq, birmənalı olmayan gündür. Hərdəm xəyal olmayın, qeyri-ciddi işlərə başlamayın. Hisslər və emosiyalara nəzarət etməsəniz, ciddi fəsadlarla qarşılaşa bilərsiniz. Zəhmətkeş olun, qarşınıza qoyduğunuz məqsədə çatmaq üçün əmək və səylərinizi əsirgəməyin.
Gün işgüzar nöqteyi nəzərdən uğurlu olacaq, təşəbbüsü öz üzərinizə götürməkdən çəkinməyin. Çox şey edə bilərsiniz, amma tez hərəkət etmək vacibdir, boş söhbətlərə vaxt itirməyin. İdeyalarınıza şübhə ilə yanaşanları inandırmaq çətin olacaq. Amma bu insanlar uğura yaxın olduğunuzu görəndə fikirlərini dəyişəcəklər. Günün ilk yarısı məhsuldar və zəngin olacaq, ikincisi sizə istirahət imkanı verəcək. Bu, yaxınlarınızla ünsiyyət qurmaq, həmçinin maraqlarınızı bölüşən insanlarla görüşmək üçün əlverişli zamandır. Günün ilk yarısında başladığınız işləri axşam saatlarında başa vurun, önəmli qərar qəbul edərkən tələsməyin. Daxili narahatlıq və ya nigaranlıq varsa, düşünülməmiş addım atmayın. Tələsik davranış sonradan peşmançılığa səbəb ola bilər, yardım istəyənlərə kömək edin. Egoizminizlə mübarizə aparın. Emosiyaların əsiri olmaqla heç nəyə nail olmayacaqsınız. Ətrafdakı insanların maraqlarını nəzərə alın, vacib görüşləri sonraya saxlayın. Səhər başqaları ilə danışıqlar aparmaq həmişəkindən daha çətin ola bilər. İnsanlar qəsdən səbrinizi sınayır, sizin tarazlığınızı pozmağa çalışırlar. Münasibətlərdə harmoniya yarana bilər. Emosiyalara uymayın, hisslərinizi cilovlayın. Yaxınlarınızı dəstəkləyin. Bununla belə ətrafınızdakı insanlara həddən ziyadə inanmayın. Deyilən hər sözü həqiqət saymayın, sevdiyiniz insan belə vədlərindən birinə əməl etməyə bilər, günün ikinci yarısı xeyli sakit və xoş keçəcək. Bu dövr çox məhsuldar bir dövrdür. Siz adi, gündəlik işləri məmnuniyyətlə həyata keçirəcək, yeni işləri həvəslə qəbul edəcəksiniz. Qeyri-adi görüşlər və maraqlı tanışlıqlar gözlənilir. Əqrəb. İşdə vaxtınızı boşuna keçirməyin. Yeni biliklər, təcrübə və bacarıqlar əldə olunması üçün münasib zamandır. Vaxtdan istifadə edərək yaşlı həmkarlar və ya təcrübəli tanışlardan faydalı biliklər əxz edin. İşə yeni başlayan, prosesə təzəliklə qoşulan insana dəstək olun, günün başlanğıcı çox dolu keçəcək. Hadisələr o qədər sürətlə inkişaf edəcək ki, siz planları dəyişməli və ani qərarlar qəbul etməli olacaqsınız. Sizi yerinizdə başqası olsa, səhv edə bilər. Lakin siz vəziyyətin öhdəsindən yaxşı gəlir, hətta baş verənlərdən həzz alırsınız. Haqqında çox eşitdiyiniz insanlarla qeyri-adi tanışlıqlar və görüşlər ehtimal olunur. Aktiv olun, qarşınıza qoyduğunuz məqsədlərə çatın, yarımçıq işləri başa vurun. Hissiyat və intuisiyanız yüksək səviyyədədir. Bugün çox çalışmalı olacaqsınız, lakin səyləriniz boşa çıxmayacaq. Uzun müddətdir can atdığınız hədəfə hətta daha çoxuna nail olacaqsınız. Əvvəllər qazanılan təcrübə iş tapşırıqlarının öhdəsindən tez gəlməyə imkan verəcək. O, həmçinin pis adamların qurduğu tələlərə düşməməyə, qeyri-müəyyən bir vəziyyətdə düzgün davranmağa kömək edəcək. Yaxınlarınızdan birinin dəstəyinizə ehtiyac duyması mümkündür. Əlbəttə ki, imtina etməyəcəksiniz, xüsusən də çox iş görmək sizin ixtiyarınızda olacaq. Sizin fəal iştirakınız sayəsində son zamanlar hamını narahat edən ailə problemləri həll olunacaq, istənilən işə başlayaraq onu başa vura bilərsiniz. Lakin işləri seçərkən diqqətli olun, peşəkar sahədə problemləri çözə bilərsiniz. Maddi durumunuz yaxşılaşacaq. Faydalı əlaqələr yaratmaq və yaxın perspektivdə sərfəli format alacaq tanışlıqlara nail ola bilərsiniz. Axşam saatlarında aktiv istirahətə üstünlük verin, günün ikinci yarısı daha sakit keçəcək. Yaxınlarınızla vaxt keçirmək, bəzi vacib şeylər haqqında danışmaq, gələcək üçün ümumi planları razılaşdırmaq fürsəti yaranacaq. Ox atan. Kariyerə problemlərini həll etməyə tələsməyin. İşdə rəhbərliklə münasibətləri gərməyin. Şəxsi məziyyətlərini ön plana çəkməyin. Aqressiv, impulsiv olmayın. Güzəştə getməyi, soyuqqanlı davranmağı bacarın, gün yaxşı keçəcək. Özünə problem yaratmasanız, heç bir ciddi problem olmayacaq. Tələsik qərarlar verməyin, vədlər verməyə tələsməyin və təxribatlara təslim olmayın. Şəxsi münasibətlər müstəvisində çətin gündür. Romantik macəra çox pis, gözlənilməz fəsadla başa çata bilər. Tanışlıqlarda tələskən olmayın ki, sonradan peşmançılıq hissi keçirməyəsiniz, sinirlərin tarıma çəkilməsi, daxili gərginliyin artması və münaqişə ehtimalının qarşısını almaq üçün təmkinli davranın. Kənar təsirlərə uymayın. Təzyiqə imkan verməyin, hisslərinizin əsirinə çevrilməyin, rasionunuza diqqət verin, günün başlanğıcı xüsusilə zəngin və maraqlı olacaq.
Şübhəsiz ki, maraqlı və perspektivli yeni işlərlə məşğul olmaq imkanı yaranacaq. Son zamanlar öyrəndiyiniz hər şeyin bir faydası var, nağd maliyyə daxil olmaları ehtimal olunur, onlar gözlədiyinizdən də çox ola bilər. Günün ikinci yarısı da sevindirəcək. Bu zaman yaxınlarınızla ünsiyyət, ailə məsələləri, özünüz və onlar üçün vacib olan bəzi məsələləri müzakirə etmək üçün əlverişli olacaq. Romantik görüş yaxşı keçəcək, sevdiyiniz biri sizi sevindirmək üçün bir yol tapacaq, dünya görüş və bilikləri artırın. Sevdiyiniz insanla axşam saatlarında fikir ayrılığının yaranmaması üçün müxtəlif dillərdə danışmayın. Tarıma çəkilmiş əsəblərinizi normal səviyyəyə çatdırın. Fərqli mövqeli insanları səbirlə dinləyin, onların sözlərindən bəhrələnməyə çalışın, axşam saatlarında istirahət edin, belə olara bu çətinliklərdən qaçmaq və planlaşdırılanları sakitcə həyata keçirmək üçün kifayət edəcək. Uğurlarınız diqqətdən qaçmır, bu əzi dostlarınızı sevindirsə də digərlərini qısqandırır. Bu səbəbdən əvvəllər yaxşı gedən münasibətlər pisləşə bilər. Xoşbəxtlikdən bu uzun müddət davam etməyəcək. Tezliklə hər şey yaxşı olacaq. Oğlaq. Təşəbbüs və təkliflərlə çıxış etmək üçün yaxşı zaman deyil. Dediklərinizi qulaq ardına vuracaq, ciddi saymayacaqlar. Qərar verməzdən və ya önəmli addım atmazdan əvvəl yaxşıca fikirləşin, planlarınızı təhlil, ideyalarınızı müzakirə edin. Argumentləri qiymətləndirin, müttəfiqlər və həmfikir insanlar tapmaq üçün əlverişli gündür. Liderlik keyfiyyətləri aydın şəkildə nümayiş etdirilir. Hətta sizi ilk dəfə görənlər də sizi izləməyə, ideyalarınızı dəstəkləməyə və onların həyata keçirilməsində kömək etməyə hazırdırlar. Qohumluq əlaqələrinin möhkəmləndirilməsi barədə düşünün. Ailədəki problemlərdən birinin qəfil, amma çox effektiv həllini tapa bilərsiniz, xoşagəlməz fikirlər və təlaşlar sizi narahat etməsin. Situasiya nə qədər çətin, qarışıq olsa da həll yollarını tapa bilərsiniz. Ruhdan düşməyin, təşvişə düşməyin, alış-veriş üçün uğurlu gündür. Maliyyə məsələlərində həssas olun. Kommersiya layihəsi və ya yeni işdə diqqətli davranın, günün əvvəlində xırda şeylərə görə narahat olmamağa çalışın, hər hansı xırda şeyə görə başqaları ilə mübahisə etməyin. Səmimiyyəti qorumaq və yaxşılığa doğru dəyişiklikləri gözləmək daha ağıllı qərar olardı. Müsbət tendensiyaların təsiri sürətlə artacaq və çox keçmədən sevinmək üçün səbəbləriniz olacaq. Günün ikinci yarısı xoş xəbərlər və maraqlı təkliflər gətirəcək. Ən aktiv oğlaqların karyerada qalxmaq şansı olacaq. Gözlədiyinizdən də çox işiniz olacaq, amma yenə də yaxınlarınızla ünsiyyət üçün vaxtınız qalacaq, uzaq, planlaşdırılmamış səfərə yollananlar xüsusilə diqqətli olmalıdır. Kiminləsə dostluq etmək və ya sadəcə xoş təəssürat yaratmaq istəyirsinizsə, bunu çətinlik çəkmədən edə biləcəksiniz, bugün üçün səfərlər planlaşdıra bilərsiniz. Bu səfərlərinizin məqsədi nə olursa olsun hər halda faydalı və zövqlü olacaq. Dolça. İşgüzar təmaslar və danışıqlar üçün yaxşı gündür. Qətiyyətli olun, fikirlərinizə və planlarınıza qarşı tərəfi inandırmağa çalışın. Tərəfdaş və şərikləriniz sizə həvəslə yardım edəcəklər. Aktivliyiniz bəhrəsini verəcək. Yeni ideyalarınızı gizlətməyin, danışın, gün gözlənilməz hadisələr, xoşbəxt təsadüflər və xoş xəbərlər gətirir. Görüləsi işləriniz çox olacaq. Mənəvi tarazlığa nail olaraq ətrafınız və aləmlə harmoniyanı hiss edə bilərsiniz. Aqressiyanın istənilən formalarından uzaq olsanız, ətrafınızdakı insanlar üçün çox iş görə biləcəyinizi anlayacaqsınız. Onlar da borclu qalmayacaqlar. Boş yerə vaxt itirməsəniz, çox şeyə nail olacaqsınız. Uğur bugün bir çox təşəbbüslərinizi, o cümlədən ən cəsarətli planlarınızı müşayiət edəcək. Gözlənilməz bir hadisə maraqlı düşüncələrə səbəb olacaq, əvvəllər görmədiyiniz imkanları görməyə kömək edəcək. Başa düşəcəksiniz ki, planları dəyişməyin, özünüzə yeni hədəflər seçməyin vaxtıdır. Dostlar və digər yaxın insanlar sizi həvəslə dəstəkləyəcək, şübhələrinizi aradan qaldıracaq və sizi ruhlandırmağa çalışacaqlar. Axşam romantik sürprizlər, sizin üçün xüsusilə əziz olan insandan gözlənilməz xoş xəbərlər vəd edilir. Yaxınlarınıza yardım edin, sevdiyiniz insanı sevindirin. Bugün təmirə başlamaq, mebel və ya məişət texnikası almaq məsləhət deyil. Axşam saatlarını sevdiyiniz insanla keçirin. Son vaxtlar sizi narahat edən problemi həll edə bilərsiniz. Etibar etdiyiniz insanlarla dil taparaq gələcəklə bağlı planları müzakirə edin. Həm iş tapşırıqlarını, həm də bəzi ev problemlərini həll etməli olacaqsınız.
Amma hər şey üçün kifayət qədər vaxtınız var. Əla iş görəcəksiniz. İntuisiya tez-tez kömək edəcək. Onun sayəsində düzgün qərarlar qəbul edəcəksiniz. Çox maraqlı söhbətlər olacaq. Bəzən ciddi və vacib bir işdən danışacaq, bəzən isə xırda şeylər haqqında söhbət edəcəksiniz. Axşam romantik sürprizlər gözlənilir. Balıq. Bütün diqqəti işə yönəldin. Aktiv olun, məhsuldar fəaliyyətə can atın. Situasiya əlverişsiz olsa da maraqlarınızı təmin edin. Orijinal ideya istisna deyil. Həmin ideyanı həyata keçirməyə can atın, səhər tezdən işə başlamağa öyrəşmişsiniz. Yaxınlarınız və ailə üzvlərinizlə münasibətlərinizdə ilk əvvəl kiçik, amma vaxt keçdikcə böyüyən anlaşılmazlıq ciddi qarşı durmaya dönə bilər. Təmkinli, səbirli olun. Güzəştə gedin, humanistcəsinə davranın. Uzun səfərlər və səyahətlər üçün əlverişli gün deyil, axşam saatlarını evdə keçirin, qonaq qəbul edə bilərsiniz. Nə iş görəcəksinizsə, israrlı olmağa hazır olun. Hər şey dərhal istədiyiniz kimi alınmayacaq, heç gözləmədiyiniz yerdə çətinliklər yarana bilər. Ancaq yolda keçilməz maniyələr olmayacaq, ona görə də özünüzə inanın və yola davam edin. Günün ikinci yarısı xüsusilə maraqlı və ruhlandırıcı olacaq. Çox şey öyrənə biləcəyiniz insanlarla tanış olacaqsınız. Uzun bir əməkdaşlığın və ya həqiqi dostluğun başlanğıcı istisna edilmir. Bu zaman romantik münasibətlər baxımından da əlverişli olacaq, səhhətinizə fikir verin. Kəskin ağrılar riski var, özünü müalicə ilə məşğul olmayın. Həkimlə məsləhətləşin, bugün planlarınızı yenidən düşünmək və sevdiklərinizlə onlar haqqında danışmaq üçün bir az vaxt ayırın. Bu, bir çox xoşa gəlməz məqamlardan qaçmağa, həmçinin əvvəllər diqqət etmədiyiniz fürsətləri görməyə kömək edəcək. Günortadan sonra ciddi qərarlar qəbul etmək üçün yaxşı vaxtdır. Diqqəti cəmləmək sizin üçün asan olacaq və müsbət və mənfi cəhətləri görə biləcəksiniz. Bugün bir çox balıqlar dostların və köhnə tanışların dəstəyindən xüsusilə yararlanacaq, onların sayəsində bürcün nümayəndələri özlərini daha inamlı və sakit hiss edəcəklər. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın, izlədiyiniz üçün təşəkkürlər.